suya salandığında da denen gelir balığa. Haymışı, sabahın xeyir. Tamam, saat neçədir? Gedirik balığa. Saat 4, 5 işləyir. 5 işləyir? Ya çox işləyir. Baxsın. Deyim şu davda bax. Naxa tutmuşam, deyim şu naxa. Qəşəng naxa tutur. Deyim şu. Hadi yetsin. Taxtalı ham, taxtalı. Qarmaqlar atmışıq. Balıq gözlük. Atmalar da tərəfləri, cavidin yanında. Baxım şu balıqlara, bax. Gör nə qədərdir. Bugün nərim kanalda da balıq qalmayıb.